Salam mənim gözəl izləyicilərim. Burada sözüm kimlə? Bəli, oğlanlar deyil, xanımlardır. Bax, yapışmısınız o BMW-dən, Mercedes-dən, bahala-bahala maşınlardan. Nə varsa, nə varsa. Bax, bu gözəllikdə var. Yəni, bunu sürən də kim sürəcək? Bəli, xanım sürə bilər. Nisa xanımımız da yaxınlaşıb. Bəli, Basyanın dediklərindən razıyam tamamilə. Nə var, yapışmısınız bu ağ-qara maşınlardan? Bura biz bunu sürüb gələnə kimi bütün hamının gözü bu maşının üstündə idi. Yalandan 500 minlik maşın sürürsünüz. Ucuz olsun, amma özəl olsun. Qəşək. Yəni, əziz xanımlar, yəni ehtiyac yoxdur o 1000 manatlıq, 5 minlik, 10 minlik, 20 minlik. Əsas cəlb eləmək lazımdır. O da nədir? Ancaq baba ceyrandadır. Hi, Bobby. You wanna go for a ride? Sure, Ken. Jump in. I'm a Barbie girl in the Barbie world. Life in plastic, it's fantastic. Ancaq, sən bir dənə sualım var. Eskası rahatsızlığa verir yoxsa yox? Ondan 10 qat üstündür. Yəni, başa düşsünüz də, o dök. Ondan dök. I'm a Barbie girl.